üçüncüsüyle biz Paşinyanın Ermənistanın ictimai televiziyasına verdiği müsahibəsində toxunduğu məqamlara və onun bir-birinə zidd olan açıqlamalarına, bəyanatlarına geniş yer ayıracaq. Bəli, dünən Ermənistanın baş naziri Nikol Paşinyan çox maraqlı açıqlamalarla çıxış etdi və yenidən Azərbaycanla sülh müqaviləsinin imzalanması, Qarabağ məsələləri, bu mövzulara toxundu, bu mövzular ətrafında müxtəlif səpkili açıqlamalar verdi və belə anlaşılır ki, Paşinyan yenə də pozitiv bir mövqe tutmaqla proseslərdə irəliləyişin əldə olunmasında maraqlı görünür. Amma o qədər bir-birinə daban-dabana zid, o qədər əvvəlki açıqlamalarından fərqlidir ki, doğrudan da erməni başnazirini anlamaq olmur. Hansında səmimidir, hansında həqiqəti deyir, manevr edirmi, yoxsa doğrudan mı erməni cəmiyyətini bu proseslərə hazırlayır? Təbii ki, biz Ermənistan başnazirini bir qədər də anlamalıyıq, çünki o ilk növbədə revanşizmə çağıran Eçmiyyətçinin kilsəsi ilə mübarizə aparır. Bilirsiniz, Ermənistanda kilsə çox böyük bir faktordur və çox böyük nüfuza malikdir. Təsir imkanları var erməni xalqına. İkincisi, o həm lobby, həm də diaspora ilə mübarizə aparır. İstər Birləşmiş Ştatlarda, istər Fransada, istər Rusiyada olan erməni diasporaları ilə mübarizədədir. İkincisi, Ermənistanın daxilində olan müxalifət var. Rusiya bağlantısı, Rusiyadan maliyyələşən və bax bu müxalifətlə mübarizədədir. Eyni zamanda həm də o çalışmalıdır ki, Azərbaycan və Ermənistanla Azərbaycan və Türkiyə ilə münasibətləri yaxşılaşdırsın. Bax, belə bir mürəkkəb geosiyasi mübarizədə təbii ki, Paşinyan kimi ixtisasca jurnalist olan bir başnazirin işi çox çətindir və ondan yüksək eduksiya tələb olunur ki, bütün rəqiblərini, abonentlərini ram edərək Türkiyə və Azərbaycanla münasibətlərdə düzgün strategiya yürüdə bilsin. Bax, bunu yürüdə bilmir Paşinyan. Ona görə də hər dəfəsində bir açıqlama verir. Soçida başqa sözlər deyir. Ermənistan parlamentində tamam farklı açıqlamalar verir. Ermənistanın ictimai televiziyasının müsahibəsində tamamilə onlardan fərqli və bir-birini təksib edən çıxışlarla fərqlənir. Ona görə də Ermənistan hakimiyyətinin biz görürük ki, konkret bir xətti yoxdur, bir konkret strategiya yoxdur. Rəsmi Bakının strategiyası bəllidir. 5 bəndlik sülh təklifini irəli sürmüşük və o bənddə bütün belə deyə, müddəalar göstərilib. Amma Ermənistan hər dəfəsində dediyimiz kimi bunlardan yayınır və indi də Paşinyanın açıqlamaları da o baxımdan çoxlu suallar doğurmağa başlamaqdadır. Bəli, dünən Paşinyan Ermənistan İctimai Televiziyasında verdiyi müsahibə ilə həm də Azərbaycan gündəminə çevrildi, Azərbaycan mediasının gündəminə çevrildi və o qeyd elədi ki, 15 il əvvəl Qarabağı Azərbaycan ərazisi kimi tanımışıq. Ermənistan hələ 2007-ci ildə Qarabağı Azərbaycan ərazisi kimi tanıyıb. Bunu Ermənistanın başnaziri Nikol Paşinyan deyib. Başnazir qeyd edir ki, beynəlxalq ictimaiyyət, o cümlədən Ermənistan Dağlıq Qarabağı Azərbaycanın bir hissəsi kimi tanıyır. Ermənistanın veto qoymasına baxmayaraq, ATƏT-in 1996-cı il Lissabon samitində Qarabağ probleminin Azərbaycanın ərazi bütövlüyü çərçivəsində həll edilməli olduğu bildirilib. Bütün ölkələrin mövqeyi BMT Təhlükəsizlik Şurasının 1993-cü il qətnamələrindən də məlumdur. Ermənistan da Qarabağın Azərbaycanın tərkib hissəsi olduğunu tanıdı. 2007-ci ildə tanıdı. Bunu nə vaxta qədər təsdiqləmək olar deyə Paşinyan sual verir. Məsələ burasındadır ki, Paşinyan əlavə edir, biz bunu görmək istəyirik, yoxsa yox. Bəlkə bütün problemlərimiz özümüzdən irəli gəlir. Bunu görmürəm deyə Paşinyan müsahibəsində bildirib. Bəli, Paşinyanın bax bu müsahibəsi kifayət qədər maraq doğurur. Azərbaycanın dediklərini Ermənistanın başnaziri deyir. BMT qətnamələri var idi. Bu 4 qətnamədə Azərbaycanın ərazi bütövlüyü tanınırdı. Bu qətnamələr icra olunmalı idi. 30 il icra olunmadı. Minsk qrupu uzatdı bu prosesi. Vasitəçilik missiyasını yerinə yetirmək əvəzinə bura gəldilər, yedilər, içdilər, kababdan yedilər, gəzdilər, səyahət etdilər və 30 il münaqişəni, status quo-nu olduğu kimi saxladılar və nəhayət 2020-ci ilin 27 sentyabrında Azərbaycan əks-hücum əməliyyatlarına başlayaraq Qarabağın işğal olunan ərazilərini azad etməyə başladı 44 gün ərzində. Paşinyan da bunu deyir. Deyir ki, BMT Təhlükəsizlik Şurasının 93-cü ildə olan qətnamələri var idi. Bu qətnamələr əsasında da Qarabağın və Dağlıq Qarabağın, ilk dəfə də əslində Paşinyan bunu deyir. Çünki onlar, bilirsiniz, bir var azad olunan 7 rayon və ətraf ərazilər, bir də Qarabağın dağlıq hissəsindən bağlı iddiaları daha böyükdür və Artsax məsələsini təbii ki, hər zaman gündəmə gətirirlər. O mənada Paşinyan deyir ki, Dağlıq Qarabağı da Azərbaycan ərazisi kimi tanıyıblar və 2007-ci ildə bunu Ermənistan da Azərbaycanın tərkib hissəsi kimi tanıdı. Demək istəyir ki, bax, bugün problemi özümüzdə axtarmalıyıq
bu vəziyyətlə barışmalıyıq. Əslində onun müsahibəsi daxili auditoriya hesablanmışdı. Soçi görüşündən sonra onun gələrək parlamentdə verdiyi açıqlama, bir də bu müsahibə bir-birindən fərqlənir. Parlamentdəki çıxışında Paşinyan nə demişdi? O söyləyirdi ki, Qarabağda erməni silahlı qüvvələri yoxdur və olanlar Artsax özünü müdafiə batalyonudur. Yəni bunu bir növ üzərindən atırdı ki, biz ayət içində yoxdur və biz bu məsələlərə qarışmırıq. Hərçənd ki, 2023-cü ilin Ermənistan büdcəsində yenə göstərilib ki, Artsaxa və oradakı erməni deməli administrasiyasına pul ayrılsın. Təxminən 350 milyondan yuxarı məbləğdir bu. Yəni Paşinyan bir sözü ilə o bir sözü tutmur. İndi də ictimai televiziya müsahibəsində deyir ki, biz 2007-ci ildə bu əraziləri Azərbaycanın əraziləri olaraq tanımışıq. Jurnalistin rəsmi Bakının Ermənistanın 1991-ci il Almatı bəyannaməsində istinad edərək Qarabağ Azərbaycanın tərkib hissəsi kimi tanınması ilə bağlı iradına isə Paşinyan belə cavab verib. Almata bəyannaməsi bizim qanunvericiliyimizin bir hissəsidir. O, 1992-ci ilin fevralında Ermənistan Ali Soveti tərəfindən təsdiqlənib. Mən Almatı bəyannaməsini qəbul etmədiyimi desəm, Ermənistanın qanunvericiliyini tanımamış olaram deyə mövqeyini bildirib ki, Azərbaycanın ərazi bütövlüyünü Almatı bəyannaməsi ilə Ermənistan tanıyıbmış. O baxımdan Paşinyan bu çıxışı ilə müəyyən ümid verici yenə fikirlər səsləndirib və gələcəyə doğru Azərbaycanla münasibətlərin yaxşılaşdırılmasına doğru bir pozitiv açıqlamalar, bəyanatlar səsləndirib. Ardınca deyib ki, Ermənistan ilin sonuna qədər Azərbaycanla sülh müqaviləsi imzalamaq üçün əlindən gələn edəcək. Onun sözlərinə görə sülh sazişinin bir neçə variantı var. Bu variantlardan biri bütün mümkün məsələləri konkretləşdirmədən Ermənistan-Azərbaycan münasibətlərinin ümumi sərhədlərini müəyyən edəcək bir növ çərçivə sazişi ola bilər. Yəni, bir sıra məsələlər hələ həllini tapmır, razılaşdırılmır, olduğu kimi qalır, amma Azərbaycanla Ermənistan arasında bir çərçivə sazişi imzalanır. Həmçinin, vurğulamaq çox vacibdir və beynəlxalq ictimaiyyət bundan xəbərdar olmalıdır ki, sülh müqaviləsi qüvvəyə minənədək sərhədlərin delimitasiya prosesi başa çatmalıdır, deyə başnazir əlavə edib. Kim dedi ki, biz Azərbaycanla münasibətləri normallaşdırmaq istəmirik, deyə Nikol Paşinyan sual edib. Paşinyan oktyabrın əvvəlində Praqada Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğanla görüşün ümumilikdə müsbət təsirat yaratdığını da bildirib. İndi bu hafta da biz ayrıca danışacağıq və Paşinyanın fikirlərinə geniş yer ayıracaq. Amma onun Qarabağla bağlı Azərbaycanla münasibətlərə dair açıqlamaları kifayət qədər çox maraqlıdır. Və görünən budur ki, Ermənistanın başnaziri ilin sonuna qədər sülh sazişinin imzalanmasını istisna etmir. Azərbaycan da bax belə bir sənədin imzalanmasını mümkün sayır və Vaşinqtonda Xarici İşlər Nazirləri səviyyəsində keçirilən görüş ABŞ Dövlət Katibi Blinkenin vasitəsilə ilə başlayan bu müzakirələr nəticəsində də müəyyən ümidlər yarandı ki, ilin sonuna qədər sülh sənədi imzalana bilər. İndi bu noyabr ayında tərəflər Brüsseldə bir araya gəlməlidirlər, liderlər səviyyəsində görüş olmalıdır. Bilirsiniz, Charles Michel'in vasitəsilə, Avropa Birliyinin vasitəsilə bu görüşlər təşkil olunur. Noyabrın artıq bugün 12-sidir və hələlik bu ay içərisində nə zaman görüşün keçiriləcəyi dəqiqləşmir. Hər halda bu məsələlər də qeyri-rəsmi formada müzakirə olunur və ən azından ayın ikinci hissəsində, ikinci 15 günlüyündə bəlli olacaq ki, nə vaxt, nə zaman Paşinyan Əliyev-Mişel görüşü baş tutacaq. Ermənistan baş nazirinin açıqlamalarının içərisində bir sıra məqamlar var. Gəlin, onlara da diqqət edək. Ermənistan baş naziri Nikol Paşinyan 10 noyabr bəyanatında Azərbaycanın qərb rayonları ilə Naxçıvanı birləşdirəcək və Rusiyanın sərhəd xidmətinin nəzarətində olmalı maniyyəsiz yolun açılmaması üçün necə hilələrə əl atdığından da danışıb. Paşinyan müsahibəsində deyib ki, gec ya tez Azərbaycan və Ermənistan arasında birbaşa əlaqə qaçılmaz olacaq. Əgər azərbaycanlılar onları erməni gömlükçülərin yoxlamasını istəmirlərsə, bu Ermənistan vətəndaşına da aiddir. Onda təklif etdik ki, üçüncü tərəf gömlük məsələsini həyata keçirsin. Təklif Bakıya 2021-ci ilin dekabrında təqdim edilib. Ancaq düşünürəm ki, nəhayət adi varianta qayıdacaq. Azərbaycan tərəfdə azərbaycanlı, Ermənistan tərəfdə erməni gömlükçüsü deyə Paşinyan bildirir. Bax, bu Naxçıvana birbaşa və maniyyəsiz yolu təmin etmək öhdəliyi götürən Ermənistanın növbəti hiləsidir, dəyərli dostlar. Kommunikasiyaların açılmasının Naxçıvana birbaşa və maniyyəsiz yol öhdəliyinə heç bir aidiyyəti yoxdur. Üstəlik, Naxçıvana yeni maniyyəsiz yol inşası da 10 noyabr bəyanatında da əks olunub. Yəni, heç burada dəhlizdən söhbət gedir, burada maniyyəsiz keçid təmin etməlidir. Erməni gömrükçüsü Azərbaycan maşınlarını, Azərbaycan yüklərini
yoxlamamalıdır. Ümumiyyətlə Naxçıvana gedən Azərbaycan avtomobillərini yoxlamamalıdır. Yalnız Rusiyanın Federal Təhlükəsizlik Xidmətinin əməkdaşları bu əraziyə nəzarət edə bilərlər. Amma erməni gömrüyü əməkdaşı, ermənilərin sərhəd məntəqəsi nəzərdə tutulmuyor. Bax, bugün Zəngəzur dəhlizi ilə bağlı məsələ, bax, burada düğünlənir, burada açar nöqtəsi var. Və Paşinyan heç cürə noyabr sənədini icra etmək istəmir və təkid edir, israr edir, müqavimət göstərir. Bugün də üzərinə düşən öhdəliyi yerinə yetirmir. Hərçənd Azərbaycan Laçın dəhlizini ermənilər üçün açıq qoyub, Qarabağdan Ermənistana, Ermənistandan Qarabağa nə vaxt necə istəyirlər, gedib gəlirlər, biz onları yoxlamırıq. Amma hərçənd onda biz də eyni addımı ata bilərik, yoxlaya bilərik. Amma Paşinyan görürsünüz necə təhrif edir bu məsələlər. Deyir ki, Azərbaycan tərəfdə Azərbaycan gömrükçüsü, erməni tərəfdə erməni gömrükçüsü olsun. Axı bu nəqliyyat məsələləri ilə bağlıdır, bu kommunikasiya məsələləri tamamilə fərqlidir. Zəngəzur dəhlizi tamamilə ayrı mövzudur. Təbii ki, indi Ermənistandan, Azərbaycandan keçərək Rusiya gedəcək qatarlar və s. digər daşımalar məsələsində yoxlanışlar olacaq. Amma noyabr sənədində göstərilib ki, Zəngəzur koridorundan keçərək Naxçıvana quru yolu əldə etdiyimiz halda bizi erməni sərhəd xidməti, erməni gömrükçüləri yoxlamamalıdır. Bu mənada Paşinyan göründüyü kimi həm sülh müqaviləsinin ilin sonuna kimi imzalanmasını istisna etmir, mümkün sayır. Amma digər tərəfdən də 10 noyabr sənədində bax bu Zəngəzur mövzusunda çox böyük bir inad göstərməkdədir və hələ də mövqeyindən çəkilmir. Təbii ki, son günlər İranın dəstəyi, Fransanın onlara verdiyi dəstək bir qədər də İrəvanı ruhlandırıb və bu ruhdan, bu həvəslənmədən irəli gələrək onlar üzərlərinə düşən öhdəliyi hələ də yerinə yetirmirlər. Lavrov və Mirzayan arasında danışıqlar olub, Rusiya və Ermənistan Xarici İşlər Nazirləri söhbət aparıblar. Bu barədə Rusiya Xarici İşlər Nazirliyi məlumat verib, telefon danışığı zamanı Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının noyabrın 23-də İrəvanda baş tutacaq Təhlükəsizlik Şurasının sessiyasında hazırlıq məsələləri müzakirə edilib. Çox böyük ehtimalla Putin İrəvana gedəcək. Uzun müddət idi Rusiya prezidentinin Ermənistana səfərləri olmamışdı.